Bu dünyada birce gün azat yaşamak 40 il boyunduruk altında sürünmekten daha üstündür. Ermeni qursa da hiyləgər torun, sarsıtmaz o Babək 44 taborun. Heç vaxt bağışlamaz düşmən nankorun, yerdə qalmayacaq şəhid qanını, alacaq düşmənin haram canını. Siz olduz işğalçı, arsız, qəsbikar, sizə bu millətin bircə sözü var. Torpaqdan pay olmur ay vicdansızlar, Babək 44 taborunun coşan vaxtıdır, şəhidlər qanını alan vaxtıdır. Əzimkar, qüdrətli cəsur ordumuz, bir gün Qarabağa düşər yolumuz. Silaha sarlar bu əl qolumuz, Xankəndi, Qarabağ, vətən torpağı, oradan igidlərin gələr sorağı.